Hörmətli izləyicilər, sizi Hövsan kənd Bota marketin yaxınlığından salamlayıram. Bir dənə belə bir 3 otaq, sot yarımda inşa edilmiş paket kupçalı evin təqdimatına gəlmişəm. Bu evi bir dəfə də çəkmişdik. Təcili böyük endirim olunub. 115 min manatdan endirilib 110, 103 min manata. Belə gözəl üz görünüşü evimizdir. Həyətində qəşəng bəzədilib. Gülləri asılıb, işıqları da var. Gecə qəşəng super görsənir həyəti. 12 daş kürsülüdür, paket kupçadır. Evet, yaqlar daşlarından düzülüb. Evin soluna keçidimiz var. Bir dənə geniş göstərim üz görünüşün, yəni super evdir. Sahibinin təcil pulu lazımdır deyə böyük endirim eləyib. 115 mindən enib təcili 103 minə. Ümumi 5 otaqdır, 2 aşağıda köməkçi otaqdır, 3 otaq da tam təmirli yuxarıdadır. Bu köməkçi otaqlardır, 2 bir zal hissəsi. Ev tam təhvil veriləcək alıcıya. Burada da belə. Burada da istəyə görə alan özü üçün şəxsi təmir eləyib, sanitar qovşaq eləyə bilər. Bir dənə də geniş otaq burada var. Yəni də altdan da alçıban vurulub köməkçi otaqları. Sonra ümumi sot yarımda inşa edilib. 12 daş kürsülüdür. Onu da qeyd eləyim. Evin dörd bir tərəfi yaşayışdır. Paket kupça dövlət ipotekasında yararlıdır. Girən kimi geniş belə bir koridor hissəmiz. Döşəmə laminatdır. Sağ tərəfdə evə daxil olan kimi geniş belə bir mətbəx hissəmiz yerləşir. Tavan alçıbanla işlənib fiqur. Bir dənə yataq otağımız burada yerləşir. Yəni radiatorları, kombisi, hər bir şeyi qoyub təhvil veriləcək. Lüstrdə kimi asılıb. Bu evimizin sanitar qovşağıdır. Burada da bütün aksesuarlar hamısı tam təhvil qoyulub veriləcək. Bir dənə də böyük yataq otağımız burada yerləşir. Burada da geniş zal hissəmiz. Zalda da TV kimi yığılıb. Bir daha qeyd edirəm. Hövsan kənd Buta marketin yaxınlığında 5 otaq, paket kupçalı həyət evidir. Sot yarımda inşa edilib. Qiymətlə bağlı yenə qeyd edirəm. 115 min manatdan təcili də enib 103 min manata. Buyurun inşallah zənglərimiz gözləyirik. Əlaqə nömrələri səhifənin başlığında yerləşir.